o qədər də çox deyil. Hakimiyyətin ayın 20-də, 5-də təşkil edəcəyik. 1000 qədər deyil. 50 manata gəlib bir müddətin. O yüzden de dikkatnamı da hazırlandım ve izledik Amerika Sertifikası karşısına. Buyurun. Değerli arkadaşlar, dostlarım, Almanya'nın verdiği şehrin Amerika Sertifikası'nda toplanıyor. Ve Thank you.
Trump'da. Ne sonra Rusya'da. Tamam. Rüstem'e sen gelin. Plakat qabağında geçsin, bayraq arxada. Plakat qabağında geçsin, bayraq arxada. Efirde nəsə problem var. O çəkdi. Yorgundur,
otobaklarda otobakların hissəsəcən edəcək. Otobaklarda o qanan boyanın qurumlarını biz yəni onların o idərci dolğun qurumlarını biz sakit etməyə qadir olacağız. Tanıdın biz buna. Fransa buradır. Buradır. Şimdi Fransa seferine karşısın diye burada görüşme gelmesini tercih ediyorum. Buradır, buradır. Get başa sal. Bu Fransa səfirliyiydi dostlar. Əzhar vədərlər. Fransa səfirliyi illəri Azərbaycanda. Erstmal war ich hier, sprechen Sie Deutsch? Pazarla dolu gözlüyor.
LC yoktu. Onda Allah. Diaspora tərəfindən 50 evrodan insanları cəlb elədilər mitinglərə. Bu haqda nə deyə bilərsiniz? Bu haqda onu deyə bilərəm ki, o saxta diasporanın Azərbaycan xalqından oğurladığı pullardır. Yəni o heç Əliyev hakimiyyəti onu özü şəxsi qazanmır. Yəni o xalqın puludur, ona görə də onu israfçılıqla təşkil edir. Bu günə lazım idi ki, diaspora 26-sı bu gün gəlsin, burada görürsün. O qədər adamı pul verib bura yığmaq lazım deyil. Tələbələri 50 evrodan gətirib burada ofensa tutub burada. Təşəkkür edirəm mən. Bəli, Əmin Qurbanov idi. Deməli öz münasibətini bildirdi. Həqiqətən də diaspora 50 avrodan insanlara verib və bəzi şəhərlərdən azərbaycanlılar gətirərək və yenə də Azərbaycan Respublikasının büdcəsini talan edərək yenə də öz sifətlərini açdılar və pul yığdılar. Pul qaldırdılar. Olmasa polis oradan diyər də, yoxsa şöyle bir gözləyir misin? Gəl. Kamala Xan, buyurun.
sözünüzü deyin və başlayaq. Aksiyamız bitdi və biz pəncərələrdən gizlənib, o pəncərələri açıb, bizə qulaq açıb gizlənib, sonra bizi çəkib müəyyən yerlərə yollayan adamlara sözümüzü dedik. Qorxu var idi, təlaş var idi, gizli qaçırdılar. Yəni burada olanlar bunun şahidi oldu. Bəli. Ki, nə vəziyyət var idi içəridə. Yəni çoxlu sayda polislər var idi. Sizin gördüyünüz daha çox az bəlkə bir qismini gördünüz. Və biz fleyalarımızı, yəni biz bu əlimizdəki məlumatları, çıxardığımız bu məlumatları, daha doğrusu Kölcə Təşkilatının öz dəstəyi, əməyi ilə hazırladığı bu materialları Ermənistan səfirliyinin ətrafındakı bütün evlərin postalarına buraxmağı qərara verdik və ən azından bu da bir məlumatdır və ən azından insanlar buradakı Ermənistan səfirliyi haqqında və Ermənistan haqqında daha bir məlumatları olar ki, təbii. Ermənistan hansı torpaqdır, başqa ölkənin torpaqlarını zəbt edibdir və ona görə də biz bunların paylaşımını indi edib, ondan sonra bugünlük edirik, onlara da dediyimiz kimi biz sadəcə bugünlük edirik, amma biz əminik ki, çox gözəl bir gün gələcək, biz bu tarixi unutmayacağız. Biz torpaqlarımızı azad edənə qədər körpələrimizin qulağına ermənilər bizim düşmənimizdir söyləyəcək. Bugün burada az olan insanlar var idi ki, biz incidik onlardan. Onların, Orxan bəy, bəylər, onların çoxusu burada oturum alanda deyib biz ölkəmizdə müharibə istəmirik. Biz müharibədən qaçmışıq. Hansı ki, o sözlə bunlar oturum alıb. Bir çox insan deyib ki, güya ki, bunlar Ermənistanla savaşmaq istəmir. Güya ki, yox, savaşmaq istəmir deyə qaçıb. Onlara da buradan deyirəm ki, ar olsun sizə. Biz sizin nə üzərində oturmaldığınızı bilirik. Ona görə də bugün siz burada ola bilməzdiniz. Təşəkkür edirəm, Kəmal xan. Armeniya terörist! Teröristdir bu, Armeni! Armeni ilə terörist! Вот вы как будете убежать, бля, азербайджанцы все видите и убегите все. Из Армении тоже. Потому что Армения тоже азербайджанская земля. Wir haben die in Kocalı getoten Kinder nicht vergessen. Wir auch nicht vergessen. Wir nicht vergessen Kocalı. Stop. Pencereden bakıyorlar. Deməli, hal-hazırda dostlar, biz gəlmişik Ermənistan səfirliyinin qarşısına, deməli, Xocalı soyqırımı ilə bağlı. Armeniya antiterroristlər. Öz etirazlarımızı bildiririk və erməni səfirliyindən çıxan erməniləri də gördük, çəkdik və bizim borcumuzdur ki, öz soydaşlarımızın qanını tökən bu Ermənistan deməli terrorist Ermənistan cavab versin beynəlxalq ictimaiyyət qarşısında. Həqiqətən də bunu edəcəyik. Təbii olaraq İlham Əliyevdir bunların başının üstündə dayanan Azərbaycan xalqını qabağa bəli, bəli, qabağa qoymayan geçsin və indi Ziya Cəbiyevlə biraz müsahibə alaq. Erməniləri dəstəkləyən İlham Əliyevin özüdür. Bəli. Bugün müxalif insanlar Azərbaycanda Xocalı abidəsini ziyarət eləməyə qarşısını kəsdilər polislə. Kim kəsdi bunu? İlham Əliyev. Mehriban Əliyeva. Mehriban Əliyeva. Vilayət Eyvazov. Onun şərəfsiz polisləri. Şərəfsiz İlham Əliyev. Bax, siz busuz. Siz gəlirsiniz Avropada. Kimlərinsə gözündən pərdə asmaqsın. Berlin divarlarının qarşısında. Xocalı günü bugün idi. Bugün eləmək lazım idi. Amma siz 22-si elədiniz bunu. O heç kimə lazım deyildi. Bax, bugün də ölkədə eləmək lazımdır. Amma siz qarşısını kəsirsiniz. Siz busuz, siz ermənilərə dəstək verən adamsınız. Təşəkkür edirəm Ziya bəy.
Rüstəm bəyin fikirlərini alaq. Rüstəm bəy, salam mələk. Əleyküm əssalam, qardaş. Bu gəlmiş Ermənistan səfirliyinin qabağına gəlməyə səbəb və ürək sözləriniz. Gəlməyə səbəb onsuz da hər kəsə bəllidir. 26 fevral 1992-ci ildə Xocalı soyqırımı olub və tarixin bu ən ağır cinayətlərindən biridir. Və deyərəm ki, bu sonuncu yüzyılda belə bir ağır cinayət baş verməmişdi. Bu hadisələri hər birimiz bilirik, nələr baş verib, necə uşaqlara zülüm ediblər. Əsasən də Zora Balayanın özünü yazdığı kitabda ki, bir Azəri Türk uşağını dərisini soyub, onu şeyə mismarladım, onu qana axa baxdım ki, neçə saniyə öləcək, ondan zövq aldım. Bu birbaşa ermənilərin nə qədər qatil bir millət olduğunu sübut edir. Və biz bu günlərin bura yığışmış ondan ötəri ki, Ermənistan səfirliyi qabağında Ermənistan dövlətinə, Ermənistan xalqına terrorist olduqlarını, qatil olduqlarını bir daha bəyan edək. O cümlədən Almaniya hökumətinə, Alman xalqına və dünya ictimaiyyətinə bununla öz səsimizi çatdıraq. Təşəkkür edirəm Rüstəm bəy, minnətdaram sizə. Emin bəy, bir də fikirlərinizi alaq bəy. Fikrimiz odur ki, bəzən Azərbaycanda hakimiyyət bizi aktivistlərə qarşı neqativ hərəkətlər edir. Deyirlər ki, yəni bunlar ermənidən maliyyələşirlər. Yəni biz də heç ermənidən maliyyələşmirik. Yəni hakimiyyətin yuxarıda oturanların 50-60% ilə ermənidir. Yəni bugün gəlmişik ki, Xocalı soyqırımına görə yəni Ermənistan səfirliyinin qabağında etirazımızı bildiririk ki, yəni stop terror. Təşəkkür edirəm. Azərbaycan, salam mələkəm. Buyurun, fikrinizi bildirin. Mən də bu Xocalı ilə bağlı, Xocalıda dünyasını dəyişən bütün şəhidlərə Fəndiqəni rəhmət edəsin. Mən heç nə Qarabağımızın azadlığını istəyirəm. Biz burada şərəfsiz erməni səfirliyinin qabağında bunların, yəni bu Xocalı soyqırımına aid bunu keçirməkdə səbəb, məqsədimiz odur ki, yəni biz Qarabağımızı azad etmək istəyirəm. Buradan da o, burada təşkilatçılar var, bu təşkilat deyirlər, nə bilim, mənə o mitinglər lazımdır, mənə bax, bu Xocalının mitingi lazımdır, mənə o getdin, nə bilim, neynədün. Bu, onsuz da bu İlham Əliyev belənçinədir, bunu siz heç devirə də bilməyəcəksiniz. Başa düşdünüz, bu belənçinə gəlib bunları belənçinə burada devirmək lazımdır. Gəlin, bax, belənçinə yerlərə gəlin. Qapıların bağlayıb qorxudan giriblər içəri. Kemal xanım, sizin bir müsahibənizi alın, təşəkkür edirəm Azər bəy. Bizim müsahibəmiz, kəşi bugün biz burada çox ala bilərdik. Təəssüf ki, bayaq biraz öncə dediyim kimi, yəni ayın 22-sində niyə idi o tədbir bilmirəm, indi ona toxunmaq istəmirəm. Amma biz burada Ermənistan səfirliyinin qarşısındayıq və Azərbaycan bayrağı ilə, şüarlarımız ilə və pəncərələrdən bizə baxırlar. Buraları bağlayıb qaçdılar, hamısı içəri gizləndilər. Hətta maşınlarına bəziləri burada çıxıb minə bilmirlər, görürsünüz. Bəli. Yəni, qapılar bağlı, yəqin ki, indi birazdan polis də gələr, amma bizim milli hisslərimiz var və mən onlara Rusiyada bunu dedim, Almancada dedim ki, biz Xocalıda baş verənləri unutmayacağıq, siz də unutmayın və əlimizdəki bu fleyaları da bütün bu ətrafda Ermənistan səfirliyinin yerləşdiyi məkanın bütün ətrafında poçt qutularına buraxacağıq. İnsanlar oxusun, məlumatlansın ki, ortada bir terror yuvası var. Yəni, burada bunların bir Ermənistan terrorçu bir ölkənin səfirliyi var burada. Pəncərələrdən boylanırlar. Hamısı içəridə, bəziləri qaçır, bəziləri maşınlarına minə bilmirlər. Amma biz hücum etmək fikrində deyilik, amma gərəkirsə onu da edə bilərik. Əgər bizim milli hisslərimizi burada təhqir edərlərsə, heç bir polisə baxmadan, heç bir şeyə baxmadan... Bəli, artıq polis də gəldi. Artıq polis də gəldi və biz heç bir, yəni heç bir şey bizim milli qürurumuza, əgər onlar bir söz deyərlərsə, biz o hücumu da edə bilərik polisdən qorxmadan. Bəli, təşəkkür edirəm. Bəli, artıq polislər də gəldi, Ermənistan səfirliyinin qarşısındayıq, birazdan aksiyamız başlayacaq və davam edəcəyik. Təşəkkür edirəm hər kəsə.